Qız uşaqlarında anus dəliyin olmaması, anal dəliyin olmaması. Bu əlbəttə oğlan uşaqlarında da ola bilir, qız uşaqlarında da. Amma qız uşaqlarında xüsusi bir incəlik tələb edir. Çünki bəzi halda anus dəliyi olmur və düz bağırsaq gəlir uşaqlıq yoluna, rektovaginal və yaxud uşaqlıq yolunun düz ağzına, rektovestibulyar dediyimiz açılır. Bu hallarda pasientlərə bağırsaq stoması qoymaq, bəzən də bir etapda əməliyyat etmək tövsiyə edirik. Amma valideynə diqqətli olsunlar. Bu zaman əməliyyat zamanı uşaqlıq yolunun tamlığını gözləmək lazımdır və bunu professionallar tərəfindən icra olunmalıdır. Biz rektovaginal və yaxud rektovestibulyar, yəni uşaqlıq yoluna açılan və yaxud onun düz ağız hissəsinə açılan, düz bağırsağı açılan anal atreziləri bir etapda əməliyyat icra edirik. Pasientlərə həmin dəliyi kateterlə genişləndirməyi tövsiyə edirik. Çəkilərin 3-4 kiloya çatdırdıqda isə bir etaplı əməliyyat icra edərək düzəldirik. Erkən dövrdə əməliyyatın üstünlükləri nədir? Anus əzələlərinin zəifləməməsi, normal ölçüdə qalması və bu da gələcəkdə nəcis ifrazının pozulmamasını təmin edir. Valideynlər diqqətli olsunlar. Əgər bu problem varsa, 3 ayının üzərinə çıxmasını gözləmədən əməliyyat olunması tövsiyə olunur. Təşəkkür edirik.